ve eşeğin nağılı. Biri var idi, biri yox idi. Qoca arabaçının bir atı, bir de eşeği vardı. O hər iki heyvanı eyni tövlədə saxlayırdı. Lakin at cavan olduğundan ona eşeğdən daha çox yem verirdi. Ona daha çox qayğı göstərirdi. Amma yoldaşı kimi dəyərli olmadığını bilən eşək heç bir narazılıq bildirmədən quru ot, taxıl yerinə köşən yerdi. Hər iki heyvan bazara gedəndə arabaçı atını yormamaq üçün onu eşəkdən az yükləyirdi. Eşəyə nəsə heç yazığı da gəlmirdi. Bir müddət keçdi, at böyüdü, gözəlləşdi, daha möhkəm və sağlam oldu. Eşək isə zəifləyib əldən düşmüşdü. Bir gün bazara gedəndə sahibi eşəyi yenə həmişək kimi çox yüklədi. Atın yəhərinəsə cəmi iki kisə bağladı. Ay, ay, mən daha gedə bilmirəm, deyə eşək zarıldadı. Bugün çox zəifəm, ayaq üstə çətin dayanıram. Əgər mənə biraz kömək etsən, mən davam gətirə bilərəm. Mənim yükümdən biraz götürə bilərsən, eşək dedi. Bunu eşidən at eşəyə üstdən aşağı baxdı. Öz-özünə fikirləşib dedi. Ağamız bilir ki, sən ağır yük götürən heyvansan. Ona görə də səni ağır yükləyib. Gərək sən nəcib atdan ağır yüklənəsən. Biraz gedəndən sonra yazıq eşək duruxdu. Biraz sonrasa dayandı. Gözləri bərələrək dili çölə çıxdı. Xahiş edirəm, məni eşit. Əgər mənə kömək etməsən, mən bazara çətin çataram. Eşəyin bu vəziyyətinə acımayan yekəxana at ona belə cavab verdi. Yaramaz, gəl, sən bu dəfə də gedə bilərsən. Lakin bir neçə inamsız addımdan sonra eşəyə yerə yıxılaraq öldü. Arxada göbələk yığan eşəyin sahibi heyvanın yerə yıxıldığını görüb tez qaça-qaça gəldi. Ey, yazıq heyvan dedi, o mənə neçə ildir çox yaxşı xidmət eləyirdi. Yükü də çox olurdu. Sonra o ata tərəf çönərək dedi. Gəl bura, indi gərək yoldaşının yükünü də sən aparasan. O eşəyin yükünü də ata yüklədi. At yol gedə-gedə öz-özünə dedi. Gərək mən eşək sağ olanda ona kömək eləyəydim. Biraz artıq yük mənə ziyan eləməzdi. İndi isə iki dəfə artıq yük daşımalıyam. Yaxşı deyiblər ki, sonrakı peşmançılıq fayda verməz.